razılaşma imzalamaq istəyirəm. Ay, Kassandra, nə yaxşı. Doğrudan. Hugo, Hugo, peşman olmayacaqsan. Qızımızın yanmış cəsədini görmək çox dəhşət idi. Məni sənin pulun maraqlandırırdı. Buradan çox xoşum gəlir. Elədir. Bax, indi sakitləşdim. Hətta hərdən bura baş çəkə də bilərəm. Əlbəttə. Şübhəsiz. Bənzərsiz gözəl. 29 yanvar. Saat 20-də. Dalğada. Mən həmişə qaçmaq istədiyim yerə qayıdacağam.